Lidin nəfrinə antivirus yüklənib. Orqanizmin sinir sistemi təbiətin sirli bir əsəridir. Tibb elmi daima bu əsəri oxumaq və öyrənmək həvəsindən usanmır. Nəticədə sinir sistemi hər zaman yeniliklərlə təəccübləndirməyə bacarır. Antivirus da bugün həmin mövzudan danışmağa qərar verdi. Qonağımız isə bioloji təbabət klinikasının nevropatoloqu Aygün Məmmədova, mövzumuz isə əzələ ağrılarıdır. Dokuzuncu ildən fəaliyyətə başlayan bioloji təbabət Azərbaycanda, həmçinin postsovet məkanında bioloji təbabətlə məşğul olan yeganə klinikadır. Klinika bioloji təbabətin ən yeni və effektiv üsullarını özündə birləşdirir. Öz-özünü tənzimləmə orqanizmdə daim baş verən bioloji proseslərin tarazlıqda olması deməkdir. Uzun zaman təhsildən çoxsaylı səbəblər nəticəsində isə bu tarazlıq pozulur və fərdi xüsusiyyətlərdən asılı olaraq insanlarda müxtəlif ağır xroniki xəstəliklər yaranır. Bioloji təbabət xüsusilə xroniki xəstəlikləri çox uğurla müalicə edir. Hormonal pozğunluqlar, psoriaz, artroz, qırmızı qurt eşənəyi, trofiki və diabetik xoralar, başlanmış qangrena kimi xəstəliklər artıq bioloji təbabət üsulları sayəsində müalicəsi mümkün olan xəstəliklər sayılır. Xoş gəlmişsiniz Aygün xanım. Bugün bizim antivirus olaraq sizinlə edəcəyimiz müzakirə şəxsən mənə də çox maraqlıdır. Çünki siz ümumiyyətlə immunotoksikologiya cəmiyyətinin üzvüsüz, birinci dərəcə kateqoriyalı nevropatoloqsuz və toxunacağımız mövzu da əhali arasında çox aktual olan bir mövzudur ki, əzələ ağrıları. Doğrudan bundan məncə şikayətçi olan kateqoriya həddən artıq çoxdur. Ümumiyyətlə necəsiz, xoş gəlmişsiniz. Çox sağ olun. Yaxşıyam, sağ olun. Yəni, əzələ ağrıları deyərkən, düşünürəm ki, bizi izləyən tamaşaçılar hər kəs köklənəcək efirə. Çünki bu yaşından asılı olmayaraq, cinsindən asılı olmayaraq hər kəsdə tez-tez rast gəlinən bir haldır. Bəzən də düşünür ki, bu soyuq aylarda, soyuq oldu, əzələrimdə ağrılar başladı. Miyazit, miyofasial sindromlar şəklində özünü göstərir. Ümumiyyətlə, biz toxunaq əzələrimizin funksiyası nədir? Əzələr nə dərəcədə əhəmiyyətli bir rol oynayır orqanizmimizdə? Çox gözəl sualdır. Birinci gərək bir şeyin normal funksiyasını biləsən ki, o da dəyişiklik olanda patologiyanı aşkarlayasan. Ümumiyyətlə, insan orqanizminin, elə uşaqların demək olar ki, 20-25% kütləsini əzələ təşkil edir. İnsan böyüdükcə, əzələr sümüklə bağlandığı üçün, sümüklər uzandıqca əzələr də ona uyğun olaraq uzanırlar. Və uşaq vaxtında, yeni yetmə vaxtında əzələr çox elastik olur. Çünki bildirmək istəyirəm ki, əzələrin 60%-i sudan ibarətdir. Biz böyüdükcə, yaşlandıqca, su qurduqca həmin əzələrin elastikliyi tədricən azalır. Və insanların da yeni 70 yaşından yuxarı böyük insanların əzələ kütləsi ümumi bədən çəkisinin haradasa 35-40%-ini təşkil edir. Əzələ təkcə hərəkət dayaq sistemində hərəkət rolunu deyil, eyni zamanda bizim emosiyalarımıza da iştirak edir. İnsanın həm görkəmini formalaşdırır, həm insanın gücünü formalaşdırır, həm də qamətini, yəni qamətdə olmasını. Bəs ona görə çox gənclərimiz, gənc oğlanlarımız idmanla məşğul olurlar ki, süni surətdə də olsa öz çiyin əzəllərini, sonra bazı əzəllərini inkişaf elətdirsinlər ki, görkəmli olsunlar. Yəni, həm gözəlliyimizə xidmət edir, həm eyni zamanda daxil orqanların funksiyasının da bəli, eyni zamanda sağlamlığımıza deməli bu xidmət edir. Əzəllərimiz təkcə əzələdən başqa bizim daxili orqanlarımızla da çox sıx bağlıdır. Bəyək, indisə siz dediniz. Çünki bizim bu yaxınlarda Kolumbiyadan bir professor gəlmişdi, Arturo De Verdi. O özü də göstərdi ki, yeni bir metod var, deməli segmentar metamer bioregulator deməli müalicə metodu. Bu bilavasitə daxili orqanlarda əgər hər hansı bir problem varsa, həmin o problem xüsusi pəncərələr vasitəsilə dəri üzərində öz əksini verir. Məsələn, tutaq ki, qaraciyərində xəstənin problemi varsa, o ağrılar sağ kürək nahiyəsində, boynun sağ hissəsində irradiasiya verərək ağrı
əmələ gətirir. Həqiqətən də o hissəyə əl vuranda sağ kürək nahiyəsində 5-ci döş fəqərəsindən ta 11-ci döş fəqərəsinə qədər, bir də boyunda 3-cü 4-cü boyun fəqərələri sağ hissədə gərginlik hiss edirsən. Elə söz yerinə düşər. Bu yaxınlarda məndə bir xəstədir, hələ də müalicədə davam edir. Neçə illərdir çox yerdə müalicələr alıb, amma həm MRT müayinəsindən keçib, rentgenoloji müayinədən keçib, yəni bunda bir şey tapılmır. Ciddi yəni, daxil olan xəstəliyi yoxdur. Ciddi bir problem tapılmayıb onurğa sütununda. Amma dəfələrlə müalicə olunmağına baxmayaraq, xəstədə ağrı problemi çəkilmir. Mən də ona bir 5 dəfə hamisiniatriya metodu ilə, bu da bir bioloji tənzimləyici müalicənin ən öndə gedən belə üsullarından biridir ki, biz bioloji aktiv nöqtələrə xəstəyə aid olan, məsələn burada əzələ gərginliyi söhbəti varsa, ona uyğun preparatları seçirik. Əzələdə mikrosirkulyasiyanı yaxşılaşdıran, iltihabı soran, qan dövranını bərpa eləyən və spazmı götürən preparatları yığırıq, bioloji aktiv nöqtələrə vururuq. Xəstə deyir ki, bir balaca əvvəlki nisbətən yüngülləşmə var. Amma tamam keçmir. Mən xəstədə keçən deməli sırağa gün xahiş elədim ki, mütləq bir dənə bizdə UZI-dən heç olmasa qaraciyər öt kisəsini ultrasəs müayinəsindən keçək. Sizin artıq mən şübhələnirəm ki, problemimiz qaraciyərlə öt kisəsindən qaynaqlanır. Yəni burada artıq əzələlərimiz eyni zamanda diaqnostik bir məlumat da verə bilər. Bəli, bəli. Və xəstə müayinə olundu. Həqiqətən də qaraciyərdə 1 sm böyümə, öt kisəsində durğunluq, öt divarlarında qalınlaşma, belə bir deməli biz məlumat aldıq. Və xəstə özü də təəccübləndi ki, həqiqətən də mən bunu haradan bildim. Yəni bioloji tənzimləyici terapiya ilə məşğul olan həkimlər daima öz üzərində işləyirlər. Bizə demək olar ki, hər ay ya 2 aydan bir mütləq Almaniyadan, Kolumbiyadan, İtaliyadan, sonra Şveçariyadan, Avstriyadan müxtəlif deməli bioloji tənzimləyici terapiya ilə məşğul olan professorlar gəlirlər. Və o hər kəs öz biliyini bizimlə bölüşür. Bizim onda udmağımız odur ki, biz bütün bu professorları dinləyirik. Onlar bir-birlərini bəlkə dinləyə bilmir. Ümumiyyətlə əzələ sistemində olan problem tək əzələyə aid deyil. Bütün əzələlər bizim onurğadan çıxan sinirlərlə innervasiya olunur. Bəli. Ona görə də əgər sinirlərin keçiriciliyində hər hansı bir dəyişiklik varsa, ən çox məsələn götürək periferik sinirləri. Periferik sinirlərinin əgər çıxandan sonra hər hansı bir kökçük formasında və yaxud da hər hansı bir mübadilə nəticəsində toksiki məhsullarla zədələnməsi nəticəsində polineuropatiya əlamətləri yaranır. Baxın, əzələlərdə onda periferik hissədə həm ayaqda, həm əldə. Periferik hissədə deməli corab əlcək tipində hissi pozunluq olur. Sonra xəstədə məsələn götürək ən çox yayılmış polineuropatiyalar, şəkərli diabetdə olan polineuropatiya əlamətləridir ki, xəstədə axşamlar yandırıcı, göynədici ağrılar olur. Xəstədə yanıq hissi o qədər çox olur ki, xəstə ayaqlarını çölə çıxadır yorğanın altından. Və yaxud da o hissiyyat bu əzələ ağrısı kimi özün göstərir. Bəli, dərin hissiyyat bunlardı itdiyi üçün yeriyəndə ayaqqabı bəzən ayağından çıxır. Bəzən ayaqları üşüdüyü üçün qoyurlar qızmağa, xəbərləri olmur, yanır ayağın altı, xəbərləri olmur. Kimsə görür ki, sənin ayağının altında yara var. Yəni dərin hissiyyat pozulduğu üçün xəstə bunu hiss eləyə bilmir. Və yaxud da ondan başqa alkoqol polineuropatiyasını göstərmək olar ki, ən çox yuxarı ətrafda olur bunlardan. Min sinirin zədələnməsi olur. Xəstə bəzən içir, yatır, qolu qalır altında. Duranda qolun tərpədə bilmir. Deyir, ay mənim qolum iflic olub. Bir müddətdən sonra açılır. Bunlarda da eyni zamanda beyin qan dövranında pozunluq olur. Özlərindən nəyisə uydururlar. Yaddaşları itir, yaxın yaddaş tamam itir, keçmişdə olan yaddaşlar yadlarında qalır və gələcəkdə beyin aterosklerozuna da, demensiya da gətirib çıxarda bilir. Demensiya ağız zəifliyi. Bundan başqa qida zəhərlənmələri, məsələn botulizmdir, sonra cürbəcür. Yəni bir əzələmiz zədələnsə nə dərəcədə orqanlarımız ziyan edir? Orada da məsələn botulizmdə də, yəni hansılar çoxdur, mən onları deyirəm ki, turşu, xiyar, kələmdir, indi sezonudur da yeyirlər. Görsən, infeksiya olursa, botulotoksin olursa, görürsünüz ki, əsas qırtlaq, udlaq əzələlərində spazm olur, iflic olur, göz qapaqları örtülür, yəni göz hərəkət sinirləri zədələnir, ağız suyun ifrazı azalır və yəni nə qədər ciddi problemlər üzə çıxır. Və yaxud da brisilyoz çox yayılır, brisilyoz nəticəsində əmələ gələn polineuropatiya elə bir növ radikulopatiyaya oxşar əlamətlərlə gedir, amma oynaqlarda şişkinlik, qızartı və temperaturun olması ilə özünü göstərir. Bütün bundan başqa miasteniya xəstəliyidir, dağınıq skleroz.
Yəni sinir sistemin bir çox xəstəliklərində əzələlərdə bilavasitə dəyişiklik olur. O zaman mən anladım ki, deyək ki, məsələn ağır xəstəliklərdə botulizm dedik, bruselyoz dedik. Bu xəstəliklər hansı infeksionistin müalicəsi olarsa, orada da sizə ehtiyac olur. Bəli. Paralel vəhdə şəklində. Bilirsiniz nətərdə xəstəlik özünü göstərir, keçir, amma ondan sonra əzələlərdə bu problemlər qalır. Və ya da miasteniyadırsa, elə bir vaxtı gəlir çatır ki, hətta dərman kömək edə bilmir. Xəstənin gözü yumulur, ayaqları yaxşı işləmir, əzələlər halsızlaşır. Yəni bunda bir də degenerativ irsi autoimmün xəstəliklərdə, miyopatiyada, irsi ailəvi irsi xəstəliklərdə də bir də görsən ki, ailənin ilk dəfə bir üzvündə tapılır. Hələ validən bilmir ki, bunun atasında mı, ya atasının atasında mı bu xəstəlik var. Atasında olanda bilir. Bəli. Bir də görürsüz ki, xəbəri olur, öz uşağında aşkarlananda onu qəbul eləyə bilmir. Bəli. Bizim klinikada eyni zamanda deməli afgen genetik laboratoriya var. Belə xəstəliklər aşkar olunarsa və şübhə olarsa, biz əlbəttə bu genetik laboratoriyadan da istifadə edirik diaqnozun deməli təsdiq olunması üçün. Bütün bu məsələlərdə hər bir şeyin müayinə deməli metodu var. Bizdə də deməli elektromiyoqrafiyadan istifadə olunur. Əzələnin sinir keçiriciliyi ilə pozulub, yoxsa əzələnin özünün pozğunluğu var. Yəni bunu aydınlaşdırmaqdan ötürü elektromiyoqrafiya aparılır. Çox qısa bir vaxtda məsələyə aydınlıq gətirir. Ağrısız metoddur və biz bunu ilə də aydınlaşdırırıq ki, xəstədə problem hansı səviyyədə pozulub. O zaman Aygün xanım deyək ki, hər kəs əzələ ağrısından narahat olsa, o zaman bioloji təbabət klinikasına müraciət edə bilərlər ki, birinci ağrının dərəcəsi, kateqoriyası müəyyənləşdirir ki, bu nə şəkildə olan ağrıdır? Yəni elektromiyoqrafiya əzələlərin ağrısının müayinə metodudur. Bəli. Elektromiyoqrafik müayinə metodu periferik sinir sistemi xəstəliklərinin müayinəsi metodudur. Əgər xəstədə, əlində, ayağında əzələ ağrıları, əzələlərin arıqlaması, hissiyyat pozğunluqları, keyimə hissi, gizildəmə hissi varsa, bundan əlavə xəstənin üz nahiyəsində müəyyən asimetriya hiss olunursa, xəstədə əzələ ağrıları varsa, əzələ səyirməsi varsa, bu halda həmin əlamətlərin hansı xəstəliyin nəticəsində meydana çıxmasını aydınlaşdırmaq üçün elektromiyoqrafiya üsulundan istifadə edirik. Elektromiyoqrafiya metodu iki üsulla aparılır. İğnəli və stimulyasiya metodla. Stimulyasiya metodla aparıldıqda biz sinir boyunca müayinəmizi apararaq sinirin hansı nahiyədə zədələnməsini, bu zədələnmənin hansı tipdə olmasını və prosesin nə dərəcədə aqressiv getməsini müəyyənləşdirə bilirik. İğnəli elektromiyoqrafik müayinə metodu ilə biz əzələlərdə və onurğanın ön buynuzunda olan xəstəliklər haqqında informasiya da ala bilirik. Eyni zamanda biz müalicə dövründə də bu elektromiyoqrafik müayinə metodunu apara bilərik, müalicədən əvvəl və müalicədən sonra. Bu, bizə müalicənin nə dərəcədə effektivliyi olması haqqında informasiya verə bilər. Qeyd etmək istəyirəm ki, bu metodun aparılmasına heç bir əks göstəriş yoxdur. Yəni, həm hamilə xanımlarımızda, həm yaşlı insanlarda, həm uşaqlarda bu metod aparıla bilər. Adi hallarda xəstələrin əksəriyyətində miyazit deyilən yəni problem olur. Xəstə deyir, kürəyim ağrıyır, boynum ağrıyır. Miyazitə çox yüngül baxmaq lazım deyil. Bəli. Demək istəyirəm ki, dünyanın ən böyük ölkələrində miyazitlə olan xəstələr çoxdur. Bu, həm bir növ bir professiyadan da irəli gəlir. Bəli. Məsələn, piyano çalanlar da uzun müddət oturur, çalır və yaxud da skripka çalanlar da. Biraz da kifozlardır o problem olanlar da. Sonra makinada oturanlardır, yəni kompüter qabağında uzun müddət. Biz həkimlərin də belə bir problemi olur bu arada. Uzun müddət tərpənmədən oturmağın özü müəyyən qrup əzəllərdə miyazit bilavasitə müəyyən qrup əzəllərin iltihabı prosesidir. Bəli. Biz onu müəyyən kürək əzəllərində ən çox tapırıq, boyun əzəllərində ən çox rast gəlir, ənsə əzəllərində, trapesə bənzər əzələdə, deltaya bənzər əzələdə bu ağrılar özünü miqren tipli ağrılar kimi əvvəl göstərir. Hətta baş ağrılarında xəstə gəlir ilk növbədə baş ağrısından. Xəstə deyir ki, mənim sağ tərəfimdən nə üçünsə çoxsu sağ tərəfli
olur. Hı. Sağ tərəfdə mənim ağrıyır, boynuma verir, gözümə verir, qolumu da hətta qaldıra bilmirəm. Bəzən xəstədir, sağ tərəfdə barmaqlarımda keylik var. Xəstəni, bəzən bu soyuq aylarda müşahidə olur. Bu əlaqəsi var? Niyə olur? Çünki soyuq havada istər-istəməz damarlar sıxılır. Bəli. Sıxıldığı üçün oransız da qan az gedirdi. Az gedirdi. İndi iki qat az getdiyi üçün əzələ spazmı yəni, daha da gəlməşir. Yəni yerli qidalanma zəifliyir. Bəli, bəli. Bir də miyagelozu və digər xəstələri biz müalicə eləyəndə bizdə Rekviqin bir altı deməli xanalı cədvəli var. Aha. O cədvəldə də çox gözəl onu aydınlaşdırıb həmin Alman alimi. Birinci yerdə əvvəl miyalgiya durur. Yəni əzələ ağrısı. Bu ötüb keçir. Aha. İnsan hər hansı bir soyuq məsələn yerdə oturubsa, üşüyübsə və ya da yel dəyibsə ona 2 gün, 3 gün ağrıyır. Bu miyalgiyadır. Yəni qısa müddətli öz-özünə keçə bilir. Əzələ maz çəkir və ya da ovuşdurur. 2-3 gündən sonra tədricən azalır və xəstənin yadından çıxır ki, 3 gün əvvəl boynu ağrımışdı. Yəni bizdə el arasında belə çox tanınır və isti terapiyalar üstünlük verilir. Deyək ki, qrilka qoyurlar, hansı isti prosedur, elə banka qoyurlar. Bəli, mazlar çəkir, məlhəmlər çəkirlər. Plasterları yapışdırırlar, keçib gedir. Amma buna fikir verməyəndə və yaxud da ki, bu soyuqlama halları davam eləyərsə, onu da qeyd edeyim ki, təkcə soyuqlamadan deyil, eyni zamanda tez-tez angina olanlarda, autoimmun problemi olanlarda, qan dövranı orada yaxşı olmayanda, az hərəkət eləyənlərdə, travma alanlarda, yəni bir də metabolik sindromlarda, hələ, məsələn üçün şəkər xəstəliyi var və yaxud da podaqrası var. Çünki orada da bəli, əzələlərin qidalanması zəiflikdir. Bəli, məsələn, qırmızı qurd eşənəyi var, amma özünə fikir vermir, tədricən görürsünüz ki, orada miyazit əlamətləri baş verir. Və yaxud da ki, burun-ağız boşluğunda olan iltihabı xəstəliklər, qulaq boşluğunda olan, uşaqlıq yolunda olan iltihabı xəstəliklər də miyazit verir. Hətta bunlar irinli miyazit verir. Bütün bədəndə, sinədə, boyunda, kürəkdə irinli səpkilər də olur belə xəstələrdə. İrinli səpkilər də bu miyazitdən xəbər verə bilir. Bəli, bəli. Aha. Çünki onu aydınlaşdırmaq lazımdır. Bəzən səhti yanaşanda əlbəttə fikirləşərsən ki, bu dəri xəstəliyidir, dəri həkimi müalicə edəcək. Müalicəyə də tabi olmurlar. Çünki bunun qaynaqlanan yeri ayrı yerlərdir. Xəstəliklər inkişaf cədvəlində birinci yerdə miyalgiyadırsə, ikinci yerdə miyazitdir. Yəni əzələnin iltihabıdır. Məhdud əzələ qruplarının iltihabıdır. Bu əgər üçüncü hissəyə keçərsə, burada artıq miyageloz başlayır və yaxud da ki, o hissədə fibroz soxumalar inkişaf edir. Əzələnin içində miyageloz deyirlər. Bax, qulunç xəstələr ki, deyirik, mənim qulunçum var. Bəli, bu da bəli, bax, miyageloz-dur. Əlinlə ən çox kürək əzələlərində, boyun əzələlərində, yəni trapesiyə bənzər əzələnin o çiyinin lap yuxarı hissəsində kürəyin çox ciddi ağrı verirlər deyirlər. Çox ciddi ağrı olur. Bəzən əl vuranda hiss edirsən ki, hardasa qoz böyüklüyündə, bəzən ondan biraz balaca, bəlkə əssiz dərəcədə sümük kimi bərk bir toxumadır. Birləşdirici toxuma sanki orada formalaşır. Ayrılır o birisi əzələ toxumalarından. O hissə sanki elə bil daşdaşıb. İndi isə reklamlara keçid alaq, sonra isə yenidən mövzumuzu müzakirə edərik. Oktyabr ayının 31-i, noyabr ayının 4-ü tarixlərində Bioloji Təbabət Klinikasında Alman mütəxəssisi vertebrolog osteopat Dr. Gerhard Reiss'ın iştirakı ilə vertebral ağrı, radikulit, skalioz, kifoz, osteoxondroz, fəqərarası disk yırtığı, protruziya, sekvestrasiya kimi onurğa sütunu xəstəlikləri üzrə xəstə qəbulu keçiriləcək. Reklamlar bitdi, yenidə mövzumuzu müzakirə edərdik. Bizdə çox gözəl deməli metodlar var. Biz onu bəli, biz o deməli hətta xəstənin öz qanından istifadə etməklə də o qan özü informasiya verici bir xarakterdir. Bəli, o hissəyə biz osteopatiya ilə bərabər bir də homosinyatriya metodu ilə nöqtələr vasitəsilə iynə maddələri yeridirik. Bundan başqa yeri gələndə iynə batırma metodundan da istifadə edirik. Zəli qoyma lazım metodundan da bəli istifadə edirik. Amma bu dərinləşdikcə artıq orada bariyer var. Yəni bu müddətəcən xəstəni sağaltmaq bir qədər rahatdır. Və hətta bəzən Aygün xan belə olurmu? O dediyiniz patologiyada eyni zamanda frunkul kimi sanki yaralar məhz orada da olurmu? Bu el arasında qulunc deyilən. Yox, frunkul kimi ağrılar yaralar olmur. Sadəcə möhkəm bərk orada kütlədir. Hansı ki ora qidalanmır, qan dövranı getmir və oradan gedən sinirlər ki var, hansı ki beynə gedir, qola gedir. O
onlar keçiriciliği pozulduğu için hasta kolunu kaldıranda əzələlər birbiriyle temasladı ve aynı zamanda her hasta dedim ki sümüyə bağlanır vətər vasitəsilə ya da hansısa bir organa bağlanır, onlar da dartınırlar. Dartındıkça diğer organlarda da ağrı baş verir. Hastanın yadından çıxır ki bunda bizim dediğimiz hastaların dediği kimi qulunc var. Deyir başım ağrıyır, boynum ağrıyır, gözüm ağrıyır, kulağım ağrıyır. Ama problem ayrı yerde olur. Onu demek istedim. Ama bu üç tanesi fizyoloji bariyere aitti. Bariyerden o tarafta bizde artık patoloji problemler artır hastada. Yani daha ciddi formaya geçir. Hastanın özünün, öz organizminin gücü çatmır özünü sağasın. Artık burada mitoxondriyalar zedelenir hüceyre seviyesinde. Hipoksiya olur. İndi siz təsəvvür edin, əzələlərdə hipoksiya var, oksigen aclığı var. Belə olanda iltihab mediatorları ora çoxalır. Asetilxalindi, histamindi və bu kimi maddeler, bu radikinindi, kinindi. O zaman temperatur da qoşulacaq. Bəli, orada temperatur da iltihab əlamətidir. İltihab, temperatur ödemdir, kızartıdır ve ağrıdır. Ve şişkinlik. Bütün bunlar olduğu için hasta artık bütün günü narahat olur. Hatta temperatur bəzən qalxır, düşür, özündə də olur bəzi insanlarda temperatur hissi düşünürəm, də olur. Düşünürəm o vəziyyətə xəstələr çaşıb yanlış istiqamətdə bir həkimə gedə bilərlər ki, görəsən. Bir qədər də dərinləşəndə artıq əzəllərdə boşalma əmələ gəlir. Hı-hı. Biz atrofiya deyirik. Atrofiyanın bəli yüngül formu bu artıq degenerasiya fazasıdır. Aysa. Və bir müddət belə gəzəndən sonra siz fikir vermişsiniz iflic xəstələri. Spastik ifliclər də var, atrofik ifliclər də var. Artıq əzələnin özündə sanki daşlaşmış toxuma olur müəyyən yerlərdə. Sinirlərin keçiriciliyi itir. Çünki orqanizm bir-birindən, necə deyirlər, bir-birindən əlaqəli bir sistemdir. Əzəllərimiz bizim, görün ki, həm emosiyalarımızla bir işləyir, həm dayaq hərəkət rolunda bizim hərəkətimizdə şərait yaradır. İndi siz orqanlarımıza məlumat verir. Eyni zamanda münasibətlər, ailə daxili münasibətlərdə rol oynayır. Çünki bədən dili söylədiyinizdə hələ dahi Amerika psixoloqu George Gray, eyni zamanda Alan biz də dəfələrlə böyük bir bestsellerə səbəb olan kitablar yazmışlar bədən dili deyə. Çox böyük oxucular oldu. Nədən? Bəli. Bədən dili sayəsində insanlar münasibətlərini düzəltdilər. İnsanla danışmır. Göz-gözə baxmaqla o insanın nə dediyini başa düşür. O insan nə eləmək istəyir onu bilir. Yəni burada bir qədər həssas olmalısan. Əlbəttə ki, sən o insanı duya bilərsən. Bəzən xəstə yatır, danışa bilmir. Sən ona sadəcə əlini onun əlinin üstünə qoymaqla, nəvazişlə ona baxmaqla xəstəyə bir növ yaşaması üçün bir ümid verirsən. Yəni bunların özü bir çox dərmanlardan daha qüvvətli təsir göstərir. Eyni zamanda bizim bu işlətdiyimiz antiqamatoksik preparatlarda da belə bir güc var. Çünki biz xəstədə demək olar ki, enerji ilə müalicə eləyirik. Enerji mübadiləsidir ki, biz o təmiz yəni bitkilərdən, minerallardan, sonra orqanizmdən alınmış preparatlardır. Bunlar otlar deyil, bioloji əlavələr deyil. Təbiətin ötürdüyü enerji nəticəsində sağ. Təbiətin ötürdüyü enerjini biz orada olan zəhərli maddələr 10 min nəfələrlə durulaşdırılandan sonra bilavasitə xəstəyə aid olan burada prinsip nədir? Oxşar-oxşar. Qamiyopatiyanın prinsipi budur. Toksin, yani, antitoksin deyistirir. Bəli, xəstəliyə əmələ gətirən problem nədirsə, biz həmin şeyi kiçik dozada xəstəyə verməklə xəstədə sağlamlıq əldə edirik. Və burada heç bir kimyəvi dərman olmadığı üçün xəstənin orqanına bir balaca təkan verir ki, sən yatmısan, oyan. Sən düz işləmirsən. Düz işlə. Və eyni zamanda qamiyopatiya ilə məşğul olduqca biz öyrəndik ki, enerji mübadiləsi çox önəmlidir və ona görə də insanların yatma vaxtı, durma vaxtı, qidalanma vaxtı eyni olmalıdır. Əgər biz bu qaydalara düzgün əməl eləmirsə, qidamız da keyfiyyətsizsə, əlbəttə bizdə hər cür xəstəlik inkişaf eləyə bilər. Eyni zamanda stres faktorunun çox böyük rolu var. İndiki dövrdə daha böyük rolu var. Hələ bunu mən soruşacaqdım sizdən Aygün xanım. Çünki bəzən biz bu miyazitləri, miyofasial sindromların çoxalmasını iltihabla da əlaqələndiririk ki, soyuq aylarda rast gəlinən patologiyada. Amma bəzən başqa cürdə olur ki, stres çox keçirdiyimiz dövrdə ağırlaşır bunlar. Bəli, demək siz ki, inanın ki, mənə bir rayondan bir xəstə müraciət eləmişdi. Bu çox yerlərdə, hətta MRT-də olunub, onurğasında var osteoxondroz əlamətləri. Amma xəstəni çox invalid halına salır. Çünki burada əsas faktor
faktor stres faktoruydu. Xəstə demək olar ki, gəzə bilmirdi, heç yerə tək gedə bilmir, evdə tək qalmağa qorxur, hərəkətləri çox astadır. Bunda həm də miyofasial sindrom da var. Deməli, ağrılar xəstə miyofasial sindromda nətər olur? Burada həm lokal, həm də deməli, gizli, həm də aktiv nöqtələr olur. Aktiv nöqtəni xəstə özü göstərir ki, bax, mənim bu yerim ağrıyır. Həqiqətən də əl vuranda görürsən ki, o ağrı oradan digər bir yerə iradiyyası eləyir. Amma gizli nöqtə o çoxdankıdır. Təzə deyil, xronik olmuş bir ocaqdır. Bəli, onu ancaq təzyiq eləyəndə hiss eləyirsən və xəstə deyir ki, aha, buramda ağrıyır, hə, o da verir iradiyyəsi. Hansı ki, ən qorxusu məncə ilə gizli formadır. Bəli, gizli formadır. Bu miyofasial sindromu olan xəstələr çox əziyyət çəkirlər. Çünki bunlar dəfələrlə həkimdə müalicə olurlar. Bu ağrılar o qədər dəhşətli olur ki, xəstənin gözünə vurur, boğazına vurur, təpəsinə vurur, təzyiq qalxır. Nəyə görə? Çünki angiotensin artır, qalxdığı üçün təzyiqi qaldırır. Xəstədə ürək döyümə, həyəcan, qorxu. Yəni bunlar o qədər bir-biri ilə. Bəli, ürək əlamətləridir işə qoşulursan ürək, ki, bəli, belə. Nəyə görə qoşulur? Çünki boyundan çıxan sinirlər bilavasitə ürəyə də gedir. Bəli, bəli. Ondan başqa diafraqmaya da gedir. Və diafraqmal sinir var. O diafraqmal sinirin özü həm ürəyə təsir edir, həm mədəyə təsir edir. Mədədə həkimə gedirlər, dəfələrlə endoskopik müayinədən keçirlər. Bəzi xəstələrdə deməli tapılır Helicobacter pylori. Helicobacter pylori. Hamısını tökürlər onun boyundan ki, hə, səndə bu mikrob tapılıb, deməli sənin mədə bağırsağı xarab eləyən bu mikrobdur. Bəzi xəstələrdə isə o tapılmır. Eyni ilə həmin simptomlar, xəstədə gərmə, qızdırma, özünü pis eləmək, demək ki, bu sinir idi. Bəli, buradan bəli, keçən sinirlər bəli, ki, qidalandırır. Azan sinirin özünün çox böyük rolu var. O özü də uzunsov beyindən gəlir. Bütün bizim çanaq orqanları, mədə, bağırsaq, qaraciyər, öt kisəsi, bütün bunların hamısını innervasiya eləyir və tamamilə doğru bulursunuz ayıqla. Özünün düzgün işləməməsi elə həmin orqanlarda disfunksiya yaradır. Səhə. Onu qeyd edeyim ki, biz hərəkət eləyərkən 200-ə yaxın əzəllərimiz hərəkət eləyir. Başdan tutmuş ayağa qədər. İndi təsəvvür edin ki, insan hər hansı bir səbəbdən yer kökəlir. Əgər insan 1% kökəlirsə, onda osteoartroz 10% artır. Osteoartroz nədir? Və oynaqların, sümüklərdə olan qığırdaqların deməli el arasında duzlaşma deyirlər, artroz deyirlər. Onurğa sütununda da buna osteoxondroz deyirlər. Bu problemlər artır. Artıq çəkir, həmin yaş da keçir, quruma gedir. Dedim ki, təbii ki, mübadilə pozulmuşdur. Bu da özünün sözümün əvvəlində demişdim ki, əzələnin 60% sudan ibarətdir. Sümüklərin içində 22% su olmalıdır. Qan damarlarında deməli 97, əzəllərdə 60, beyin toxumasında 75. Hətta gözün sklerasında da su var. 90% sudan ibarətdir. Bəli, hər yerdə görürsünüz ki, maye mühiti, su mühiti var. İndi təsəvvür edin ki, yaşlandıqca o maye mühiti azalır. Azaldıqca insan kökəlirsə, ağırlaşdıqca həmin o qığırdaq başlayır çatlamağa. Sürü sürətdə insan kökəldikcə o qığırdağı təzyiq eləyir, onun elastikliyi azaldığı üçün çatlar əmələ gəlir. Çatır və protuziya nəhayətində də ki, yırtıq əmələ gəlir. Və ondan sonra xəstə gəlir, uzun müddət müalicəyə səbəb olur ki, bu problemlər götürülsün. Ona görə də çalışsınlar ki, insanlar çoxlu su içsinlər. Ən azı gündə 2 litrə qədər su içmək lazımdır. Nəyə görə? Birinci, su içəndə bizim matriks iyi olur. Hansı ki, biz bioloji aktiv nöqtələrə həmin o matriksə düşməklə təsir eləyirik. İkinci, bizdə bioloji tənzimləyici terapiyanın müalicə metodunun 3 sütunu var. Birincisi, drenaj detoksikasiyadır. Tamam, ən çox sevdiyim üsuldur. İstəmirsiniz, imkanınız yoxdur, gələ bilmirsiniz, uzaqda yaşayırsınız, ən azından gündə 2 litrəcən su için. Fərqi yoxdur, qaynadılmış su da ola bilər, təmiz su da ola bilər, yəni çiğ su da ola bilər. Çiğ suyu xüsusilə hər qramın, kiloqramın özünün diktə edildiyi doza var ki, mən həmişə söyləyirəm ki, kiloqramlarınızı vurun 30 mililitrə. Yəni bir insan, deyək ki, ortalama xanımları götürsək, 60 kiloqram həcmində olması normaldır, 2 litrə yaxın mütləq içməlidir. Yox, əgər kişilər üçün 70-80-dən yuxarı kilo olsa, demək 3 litrə qədər içməlidir. Bütün sahədə keçərlidir. Su içməyin də qaydası var. Yəni suyu birbaşa nəfəsə çəkmək lazımdır. Suyu qurtum-qurtum. Almanlar deyir ki, suyu yeməlisən. Yəni qurtum-qurtum içməlisən ki, o sənin matriksi təmizləsin, yusun. İkinci sütunu bizdə immuniteti qaldırmaqdır. Çünki bütün xəstəliklər, autoimmun xəstəliklərdən tutmuş, əsəb sistemindən xəstəliklərindən tutmuş, oynaq xəstəlikləri, reumatizm xəstəlikləri, bütün bunların hamısı
immunitetin düşməsi nəticəsində əmələ gəlir. Nə gözəl klinikadırsın ki. Əgər bizim immunitetimiz güclü olarsa, siz təsəvvür edin, hətta vərəm, alimlər bunu tədqiqat edib aparıblar. Hətta vərəm törəciləri hər adama düşəndə xəstəlik yaratmır. Elə insan var, ondan oturub hətta yemək yeyə bilir, ona keçmir. Niyə? Çünki immuniteti güclüdür və bunun anadan gəlmə həmin çöpə qarşı dözümlülüyü var. Yəni fikir verin ki, orqanizm nə qədər fərdidir. Və üçüncü sütunu da bioloji tənzimləyici terapiyanın bizim orqanları möhkəmləndirməkdir. Və ona görə də bizim preparatlarımız var. Qaraciyər üçün, ürək üçün, böyrəklər üçün, damar üçün. Yəni biz bunları xəstənin əlamətlərinə görə eləyirik. Bir də referin cədvəlinə görə hansı stadiyadan asılı olaraq əgər xəstədə mitoxondrial dəyişikliklər varsa, hücərənin növəsi zədələnibsə, əlbəttə biz onda katalizator preparatlarından, nazot preparatlarından, nazotlar bir də peyvənd rolunu oynayır. Əgər xəstə, məsələn, məndə çox olub üst sinirinin hər hansı bir virus tərəfindən sosial zədələnməsi. Bax, o olanda xəstədə bir də görsünüz qulaqdan ağza vurur ağrılar. Məsələn, üçüncü sinir nevralgiyası olur. Həm də orada səpkilər olur xəstədə. Bir də görsünüz ki, üçüncü sinir nevralgiyasıdır. Həm də gözdə olur. Deməli, yuxarı şaxəsi boyunca səpkilər gedir üçlü sinirin. Və eyni zamanda elə xəstələr var, həm üç sinirin paralizi elə də olub məndə. Eyni zamanda üçlü sinirin, bəli, nevralgiyası, ikisi birlikdə. Xəstənin həm ağzı əyilib, həm gözündə problem olub. Eyni zamanda üçlü sinirin nevralgiyasından xəstə həssiz dərəcədə əzab çəkib. Bu səpkilər də çox çətin tök keçir. Eyni zamanda herpes zoster özü qabrığası sinirlərdə də nevralgiya törədir. Görsünüz ki, əvvəl 1-2 dənə səpki olur, xəstə balaca ağrı hiss edir, həkimə getmir. Bir neçə gündən sonra səpkilər artır və qabrığa boyunca əzələlərdə ağrılar verir. Hətta qabrığası sinirin, biz deməli herpes zosterin səpkilərini biz müəyyən müddətdən sonra müalicədə yəni keçib gedir, amma əzələ ağrıları uzun müddət xəstədə qalır, bəzən illərlə qalır. Var belə faktlar, bəli. Olur ki, xəstə keçirdi 2 ildir, amma o qədər güclü ağrıları olur ki, o ağrılar xəstəni məcbur edir ki, həkimə gəlsin ki, mən artıq dözə bilmirəm. Belə xəstələr o qədər ağrıya dözürlər ki, artıq o həkim təzə həkimin yanına gedəndə onlar gözləyirlər ki, 1-2 proseduradan sonra bu tamam sağalmalıdır. Amma xəstəyə başa salmaq lazımdır ki, sən bunu 2 ildir, 3 ildir, bəzən 5 ilin xəstəsisən. Bunu yəni 1 günə, 2 günə, 1-2 ilinə düzəltmək olmaz. Amma tədricən müalicə getdikcə siz özünüzdə yaxşılaşma hiss eləyəsiniz, o ağrılardan qurtulasınız və insan hər kəs özünü nə qədər yaxşı hiss elədiyini özü deyə bilir. Ona görə bir qədər səbir lazımdır xronik xəstəliklərdə. Çünki bəzən xəstəliklər o qədər latent formada keçir. Xəstə birdən ayılır ki, artıq onda şiş var, hələ ağrısı yoxdur, qəflətən müayinədə aşkarlanır və yaxud da ki, digər xəstəliklər var. İndi isə reklamlara keçid alaq. Bioloji təbabət klinikasında fəaliyyət göstərən genetik laboratoriya şöbəsi, insanın bioloji və fizioloji quruluşunun, yaddaşı və daşıyıcısı olan genlərin öyrənilməsi, tədqiqi, analizi və təyini ilə məşğuldur. Dünya genetik elmində tanınmış alim, Türkiyənin Ege Universitetinin professoru Afiq Bərdəli və onun peşəkar tibbi heyəti Azərbaycana genetik diaqnozun və müalicənin yeni üsullarını gətirib. Nefrotik sindrom, revmatizm və səbəbsiz qızdırma genlərini kəşf eləyən Bərdəli genini patentləşdirən həmyerlimiz Professor Afiq Bərdəli və onun Türkiyədən gələn tibbi heyəti Azərbaycanda ilk dəfə olaraq DNT sekans cihazının köməyi ilə bioloji təbabət klinikasında insanın genetik taleyini təyin eləyir. Bu cihazın vasitəsilə doğumdan əvvəl və sonrakı 6000 xəstəliyin genetik diaqnozu müəyyən edilir. Sağlamlığın və xəstəliklərin sirri insanın genetik məlumat bazası, onun 30.000 ədəd genlərindədir. Genetik sirrinizin və bioloji taleyinizin yaddaş tarixçəsi Bioloji Təbabət Klinikasında. Reklamlar bitdi, yenidə mövzumuzu müzakirə edərdik. Bəzən xəstələr çox səhlənkar olurlar. Məsələn, 40 yaşdan yuxarı
Əlbəttə lazımdır, heç olmasa ildə bir dəfə ultrasəs müayinəsindən tam yoxlansınlar. Ki, bunlarda nə dəyişiklik var? Yəni insan bizim insanlar orada nəticə dəyişikliyi yoxdursa, amma ağrı varsa, o zaman gəlib elektromiyoqrafiyadan keçməlidir. Ondan da keçmək olar. Sonra əlbəttə ki, bunu həkim təyin eləməlidir ki, hansı müayinədən keçmək lazımdır. Bəli, bəzən görürsünüz ki, miqren ağrısıdır. Məsələn, onu həkim görsə, heç ona adicə rentgen eləmək olar, lazım olarsa, o da əgər gipofizar nahiyədə nədənsə şübhələnir. Kəllə daxili təzyiqdən şübhələnirsənsə. Əlbəttə ki, birinci həkimin müayinəsi. Çünki onların əksəriyyətində ürək bulanma qusmadı olur. O cəhətdən yoxlamaq olar. Adi halda elə həkim o diaqnozu özü qoyur. Praktik həkim. Bəli, praktik həkim. Məyyən, məsələn, simptomlardan anamnez toplayarsın. İllərin təcrübəsinə görə artıq bilir ki, xəstədə nə var. Bəzən elə xəstələr var ki, onlar inanmırlar. Əlbəttə onda kompüter tomoqrafiya da göndərsən ki, xəstə arxayın olsun ki, başında qorxulu bir şey yoxdur. Yəni şiş yoxdur, ayrı bir problem yoxdur. Ki, arxayın müalicə eləyəndə arxayın gəlsin. Bu arada Ayyu xanım miqren dedik. Miqren bilirəm ki, əhali arasında çox populyar olan bir xəstəlikdir. Yəni belə rəqəm desək, statistik hesablamalar aparsaq, bəlkə 10 nəfərdən 8-ində, 7-sində bu müşahidə olunur və ola bilər ki, hər kəsdə baş ağrısı da, amma hamısında miqren deyil, deyilmi? Amma insanlar buna öyrəşiblər. Bir həyat tərzinə çevirib artıq bununla yaşayırlar. Baş ağrım varmı? Populyar olan bir dərman preparatlarımız var, ağrı kəsicilər, hətta bunun digər forması spazmolitiklər var ki, bunlardan istifadə edirlər. Bu nə dərəcədə doğrudur? Varsa, bu ağrı varsa həmən müraciət etməlidirlər, bu ağrının xarakteri müəyyənləşməlidir. Ona görə də mütəxəssis xəstəni yoxlayan zaman, bayaq dedik ki, biz əzəllərdən danışırıq, həmin o traksiya bənzər əzəllər, deltaya bənzər əzəllər, onlarda miyageloz olanda, artıq xronik şəkildə, onlar tədricən xəstədə qan dövranını pozur, beynə qan yaxşı işləmir. Nəinki baş ağrısı, eyni zamanda baş gicəllənməsi olur xəstələrdə. Bəli, bəli, olur. Hətta biz yoxlayanda yaddaş pozumu belə ola bilər. O qədər o əzəllərdə gərginlik olur ki, boyun fəqərəsində tutaq sağ tərəfdə əgər əzələdə miyageloz və ya da miyazit əlamətləri varsa, artıq xəstənin o boyun fəqərəsi hətta rentgen deyilirsən sağ tərəfə doğru əyilmiş olur. O dərəcədə yəni o sümüyün özünü dartmış olur. Bir şey ki, bayaq dedim ki, əzəllərdə dəyişiklik olanda skalyoz əmələ gətirir. Əmələ gətir. Eyni zamanda boyun fəqərəsi də balaca bir 7 fəqərədir də orada. Bəli. Onu da dartır. Sağ tərəfə və yaxud da dərinləşdirir. Görürsünüz ki, çox dərin demək qövs alınır boyun fəqərlərində. Hətta əlimlə yoxlayanda biz osteopatik müalicə edirik. Əvvəl xəstəni yoxlayırıq. Kraniosakral terapiya deyirlər. Bəli. Xəstə uzanır. Əlinlə yoxlayırsan xəstəni. Xəstə özü də hiss edir ki, bəli, sağ tərəfdədirsə əgər onun problemi. Xəstə görür ki, o tərəfdə əzəllər də gərgindir. Həm də boyun fəqərəsi sol tərəfə hərəkəti çox məhduddur. Demək olar getmir. Bəzən blok olur. Birinci blok. Boyun fəqərəsi atlas ilişir ənsə sümüyünə, oynağa. Xəstəyə deyirsən, başını sağa çevir, sola çevir, sola döndərə bilir. Sağ tərəfə çox məhdud olur. Əzələ ağrısı, bir də ora kilidləndiyi üçün xəstə başını sağa döndərə bilmir. Hətta xəstənin heç deməsə belə üzünə baxanda gözlərinə baxanda bəbəyində dəyişiklik görsənir. Göz yarıqlarında dəyişiklik görsənir. Artıq xəstə heç deməmişsən, bilirsən ki, problem boyundadır. Sadəcə xəstəni əmin olmaq üçün bir də yoxlamalısan. Və osteopatik müalicədə birinci proseduradan xəstə hiss edir ki, gözünə işıq gəldi, boynuna istilik gəldi, artıq duranda baş gicəllənməsi varsa, demək olar ki, elə xəstələr var, elə həmin birinci proseduradan baş gicəllənmə keçir. Elə xəstə var, 1-2 proseduradan sonra baş gicəllənməsi keçir. Bu proseduralara nə daxil olur o zaman? Bu proseduralara biz deməli boyun fəqərlərində spazmı götürmək, sonra orada qığırdağı elastikliyini təmin edən, spazmı götürməkdən başqa bir də bizdə deməli paskarbin deyilən bir dərman var. O çox güclü deməli həm autoimmun xəstəliklərdə yaxşı iştirak edir, həm sümüklərin degenerativ distrofik proseslərində, həm də bayda qış aylarıdır. Soyuq fəsildir, qrip olmağın qabağını alır, immuniteti qaldırır. Bəli. Biz belə xəstələrə drenajla bərabər, eyni zamanda həmin o maddəni də uşaqlara hətta onu içmək də olar, suya qarışdırıb. Amma böyük adamlarda əlbəttə damar daxilinə yeridirik, o özü də immuniteti yüksəldir. Bir də ondan başqa fizioterapevtik müalicələrdən də biz istifadə edirik. Əzəllərin təqəllüsü, elektrofarezi, ultrasəs orada verməkdir. Ondan başqa magnet terapiyadır. Bax, bunlar da çox gözəldir. Biz birgə işləyirik fizioterapiya, böyük bir
fizioterapevtik şöbəmiz var. Orada əzələlər üçün cürbəcür hətta idman hərəkətləri var. Müalicəvi idman bədən tərbiyəsi bunlar olunur. Osteopatiyanın özündə də var. Struktural əgər problem varsa, əgər qolu işləmirsə, məsələn üçün çiyin əzələlərində bazoda bir nasazlıq varsa, hərəkət məhdudluğu varsa, əlbəttə biz onda osteopatiyanın struktural deməli metodundan istifadə edirik ki, xəstədə hərəkət verilməlidir. Bəzən xəstə ağradığı üçün istəmir onları eləmək. Evdə də bunları təkrar eləməlidir. Bəli, tənbəllik eləyirlər. Amma qısa müddətdə ağrıya dözmək olar ki, tamam bu problemdən yanı qurtulasan. Bəli. O qədər validin özü dərmanlar qəbul eləyir hamiləlik müddətində, ondan öncədən. Artıq uşaq doğulanda bu problemlərlə doğulur. Artıq dərman hədsiz dərəcədə körpənin də bədənində var. Ona görə də antibiotiklərin ən yüksək dozasını, axırıncı nəsil antibiotiklərdən istifadə edirlər ki, xəstəyə təsir eləsin. Amma bizim sonradan metodda, da yani rezerv onlar özləri göbələklər yaradır bədəndə. Bəli. Göbələklərin özünün bu saatda şiş yaratma xüsusiyyəti daha çoxdur. Gistoloji müayinələrdə çıxarılan şişlərin əksəriyyətində deməli göbələk mənşəli olduğu sübut olunub. Yəni ona görə də qaçmaq lazımdır süni maddələrdən. Bəli, orqanizm üçün yad olan molekullardan. Artıq səhiyyə təşkilatlarında da çalışmaq deyirlər ki, çalışın xəstənin 38 dərəcədən yuxarı olarsa antibiotiklərdən və yaxud da qızdırma sağcılardan istifadə edin. Çünki qızdırma özü nədir? Bədəni qorumaq üçündür. Sənin immun sistemin deməli hələ yaxşıdır. Bəli. Səni qoruya bilir ki, temperaturun qalxır. Yəni Tanrı bizə, biz insanlara gözəl bir laboratoriya bəxş edib, mexanizm işlədir. Biz o temperaturanı hələ qalxmamış söndürüksə, biz immun sistemimizi öldürürük. Bəli, ona görə də gələcəkdə bizi hər hansı bir xəstəliyə tutulma şansı artır. Eyni zamanda da autoimmun proseslər çoxalır. Və yaxud antibiotiklə orqanizmimizi lal vəziyyətə gətirir. Belə deyək, çünki bir molekula antibiotika öyrəşən bədən fiziologiyamız sonradan antibiotiklərin ağır nəsli var. Yəni indi biz bilirik 3-cü nəsil tefalosporinlərə bütün yəni bəşəriyyət, amma bu müalicə deyil. Ona görə indi hətta Dünya Səhiyyə Təşkilatı da qadağa eləyir ki, uşaqlara əlaxüsusda temperatur 38 olmayınca antibiotik və ya da qızdırma salıcılar vermək lazım deyil. Eyni zamanda bu əzələ problemi təkcə yuxarı deməli çiyin qurşağı, boyun əzələlərinin deyil, bizim bütün əzələlərimizi, bel əzələlərinə də aiddir, ayaq əzələlərinə də aiddir, radikulitləri çox populyar. Bəzən xəstə gəlir, məndə belə bir xəstə olmuşdu, demək yırtığı da var idi. Amma gəlib mən onu yoxlayanda dedim ki, xanım, sizdə ağrı, hazır ki ağrı, belin yırtığından deyil, sizdə armuda bənzər əzələnin spazmıdır. O möhkəm sıxılıb və oturaq sinirini sıxır. Ona görə də həm o belə verir ağrını, həm ayağa verir ağrını. Xəstə inanmadı, mən ona təklif elədim ki, bir 3 dəfə sənlə müayinə, müalicə eləyək. Əgər keçməsə, özünüz bilərsiniz də, istəyirsiniz əməliyyata gedin. Xəstə razılaşdı, həqiqətən də gördü ki, biz müalicəmizi elədikcə onun ağrıları keçdi, getdi. Keçdi, əməliyyatdan da xilas oldu. Əməliyyat, çünki çox adamda yırtıq var, bəlkə bizdə də var, amma yoxlamamışıqsa ağrı yoxdur deyə biz yoxlamamışıq, düzdür. Yırtıq olmağı o demək deyil ki, sən əməliyyata gedəsən. Yırtıq əgər siniri sıxırsa, əzələdə atrofiya yaradırsa və bu ağrı o qədər dözülməz olmalıdır ki, heç bir dərman ağrı kəsici bu ağrını götürmürsə, əlbəttə onda biz də deyirik ki, artıq müalicəyə tabi olmaz, siz əməliyyat eləyin. Amma ağrı olursa da, keçirsə də biz mütləq bunun birinci müalicə olmalıdır. Əlbəttə ki, ümumiyyətlə ağrıların da klassifikasiyası var, yəni müalicə metodlarında klassifikasiyası var ki, birinci ən yumşaq formadan başlamaq lazımdır. Harada ki, bu çarə tapılmır, o zaman radikal metod sayılan cərrahiyyə üstünlük verilmək olar. Çünki bioloji təbabət, tənzimləyici terapiya özü əleyhinədir əməliyyatların. Niyə görə? Əməliyyatın özü bir travmadır. Nə üçün? Hər hansı bir tutaq ört kisəsi əməliyyatıdır, ya bel yırtığıdır. Əməliyyat olunub xəstədə çapıq toxuma yaranır. Bu çapıq toxumanın özü bizim deməli enerjimizin dövrələməsinin qabağını alır. Görürsünüz ki, enerji mübadiləmizdə bir stop yarada bilər. Bəzən elə xəstə olur ki, əməliyyat olunub, əməliyyatdan sonra daima qarnında ağrılar hiss eləyir, diskomfort olur. Sonra olub ki, xəstə təkrar bir də əməliyyat olunub ki, bəlkə orada nəsə qalıb, amma heç nə olmayıb. Yenə də ikinci əməliyyatdan sonra yenə də həmin diskomfort qalıb. Yəni demək istəyirəm ki, orqanizm o qədər individualdır ki, bizi yaradan elə yaradıb ki, artıq heç bir şey yoxdur bizdə. Tez-tez uşaqların boğazı gəlirsə, badamcıqları çıxadırlar.
olar və yaxud da hər hansı bir sağ qalsa nahiyəsində ağrı varsa radikal metodu daha tez yumurtalığın iltihabıdır, kiçicik soyuqlamasıdır. Gedirsən məsələn deyirlər hə apendisitdir, məsələn əməliyyat eləyirlər. Yəni onu o vaxt eləmək lazımdır ki, həqiqətən bu artıq orqanizmə ziyan vurur. Ay sağ olun, tamamilə. Əgər ziyan vurmursa, çünki birini çıxadırsan digər orqanın xəstəliyinə səbəb olur. Ona görə də çalışmaq lazımdır ki, orqanlarımızı müdafiə eləyək, qoruyaq və onun sağlamlaşdırması na görə müalicələr eləyək. Bəzən irsi xəstəliklər olur, o da özünü belə əzələ zəifliyi ilə məsələn müşahidə edə bilər və ya da əzələ tonusu. Əzələ tonusunun özü bizdən asılı olan bir vəziyyət deyil. Bəli. Yəni əzələ hətta bu tonusu belə müəyyənləşdirir ki, tonus nə səviyyədədir. Müəyyən xəstəliklərdən görürsünüz ki, əzələdə tonus artır. Xəstə səninlə görüşür, əlini çəkə bilmir. Tonus o qədər güclüdür ki, çəkə bilmir. Bəli, belə də var. Onda məsələn biz şübhələnir irsi xəstəlikdə, amma bunu yenə təsdiq eləmək üçün elektromiyoqrafiya üsulu bizə kömək eləyir ki, çox gözəl bir üsuldur. Bəli, autoimmun xəstəlikdir və yaxud da ki, sinirin keçirici ayrı bir səbəbdən, əzələnin özünün miyagelozundanmı, yaxud da iltihabındanmı, ona görə yəni tonus yüksəlib. Yəni bunların hamısının üçün indi müasir dövrdür. Əlbəttə ki, hər bir şeyin isbatı var, yəni yoxlama metodu var. Bunlardan keçmək lazımdır. Yəni düzgün müalicə təbii ki, düzgün müayinədən başlayır. Çox təşəkkürlər edirəm Aygün xanım sizə, sizin fəaliyyət göstərdiyiniz bioloji təbabət klinikasındakı bu cür bioloji tənzimləyici terapiya sayəsində insanları bioloji şəkildə, yəni orqanizmimiz üçün doğma olan terapiya sayəsində sağaldırsınız. Çox təşəkkürlər. Sağ olun siz də. Oktyabr ayının 31-i, noyabr ayının 4-ü tarixlərində Bioloji Təbabət Klinikasında Alman mütəxəssisi, vertebrolog osteopat Dr. Gerhard Reiss'ın iştirakı ilə vertebral ağrı, radikulit, skalioz, kifoz, osteochondroz, fəqərarası disk yırtığı, protruziya, sekvestrasiya kimi onurğa sütunu xəstəlikləri üzrə xəstə qəbulu keçiriləcək. Bugün antivirus hər kəs üçün maraqlı olan bir mövzudan, sinir sistemindən danışdı. Beləliklə, sinirinizi qoruyun ki, sistemə zərər gəlməsin və çalışın sağlam olun.